Salam, hər vaxtınız xeyirli olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəmzadə və verilişimizin bugünkü qonağı siyasi ekspert Nəsimi Məmmədlidir. Nəsimi bəylə ölkə gündəmini müzakirə edəcək. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş butonunu açın. Nəsimi bəy, xoş gəlmişsiniz. Sağ olun, təşəkkür edirəm. Nəsim bəy, ilk sualım belədir. Azərbaycan Respublikası, Azərbaycan ümumilikdə geosiyasi mövqeyindən asılı olaraq daim balanslaşdırılmış siyasət aparmaq məcburiyyətində qalır, belə desək. Və ölkə başçısının Bakı Dövlət Universitetində etdiyi çıxışda sanki Rusiyaya meyillilik hiss olunurdu. Sizin buna münasibətiniz? Tamamilə haqlısınız. Azərbaycanda bilirsiniz ki, son illərə qədər balanslı siyasətlə bağlı tezislər daha çox hakimiyyət rəsmlərinin dilindən səslənirdi və faktiki olaraq bunun müəyyən elementləri də özünü göstərirdi. Amma xatırlayırsınızsa, keçən il ölkə başçısı televiziyalardan birinə verdiyi müsahibədə açıq şəkildə ifadə etdi ki, artıq bizim üçün balanslı siyasət dövrü bitib. Biz bundan sonra milli maraqlarımıza söykənən, milli maraqlarımıza əsas götürən bir xarici siyasət yürüdəcəyik. Əlbəttə, bu gözlənilən idi ki, ölkə başçısı milli maraqlar dedikdə və konkret ona ünvanlanan, ona istiqamətlənən siyasət dedikdə nəyi nəzərdə tutduğu cəmiyyət üçün aşağı-yuxarı bəlli idi. Bilirsiniz ki, Azərbaycanda milli və dövlət maraqları ilə bağlı məsələlər hər zaman mövcud hakimiyyət üçün arxa planda olubdur. Bu bir gerçəklikdir ki, onun üçün əsas prioritetlər hakimiyyət maraqlarıdır və həmin o ifadələr, milli maraqlar məsələsi ölkədəki bütün müstəqil siyasi ekspertlər tərəfindən, müxalifət tərəfindən, müstəqil insanlar tərəfindən bu cür oxunuldu ki, hakimiyyət maraqları bundan sonra nəyi tələb etsə, biz ona uyğun bir siyasət yürüdəcəyik, bir siyasət aparacaq. Və mən Bakı Dövlət Universitetindəki həmin çıxışda da məhz o tezisin davamının, ardının şahidi olduq. Konkret olaraq ölkə başçısı ifadə etdi ki, biz artıq Avropaya inteqrasiya etməyəcəyik. Düzdür, orada başqa dəyərlər sadalandı ki, bu dəyərlər və biz bu dəyərlərə inteqrasiya etməyəcəyik. Amma gəlin biraz məsələyə dərindən baxaq. Azərbaycan dövlətinin faktiki olaraq inteqrasiya etdiyi ən ciddi strukturlar, demək olar ki, qərb strukturlarıdır. Bu istər NATO olsun, istər Avropa Şurası olsun, istər Avropa İttifaqı, Şərq tərəfdaşlıq demək çərçivəsində olan münasibətlərdir. Xatırlayırsınız, hələ 1996-cı ildə, aprel ayının 22-sində Azərbaycan və Avropa İttifaqı arasında bir tərəfdaşlıq və əməkdaşlıq sazişi, TES deyilən bir saziş imzalanmışdı. Əlbəttə üstündən xeyli bir zaman keçibdi. Həmin saziş 99-cu il iyun ayının 1-də qüvvəyə mindi. Tərəflər onu ratifikasiya etdikdən sonra üzv dövlətlər o saziş qüvvəyə mindi. Və həmin sazişdə Azərbaycan hökuməti üzərinə öhdəlik götürürdü ki, çox qısa müddət ərzində biz assosiativ Avropaya assosiativ demək üzvlüyü əsas tutan bir saziş imzalamağı üzərimizə götürürük. Təəssüflər olsun ki, bu uzun illər danışıqlarda demək olar ki, müzakirə olunsa da bu saziş imzalanmadı. Həmin saziş bilirsiniz özündə nəyi ifadə edirdi. Faktiki olaraq Avropaya inteqrasiya edildikdə biz nəyi başa düşürük? Biz bilirsiniz o insan ləyaqətini qoruyan universal dəyərlərdən söhbət gedir. Burada Avropa dəyərləri kimi bizə bəzi hallarda elə neqativ məsələlər təqdim edilir ki, o əslində həqiqətə ifadə etmir. Gəlin açıq danışaq da, biz məsələn, Azərbaycan cəmiyyəti niyə qərbə inteqrasiya yolunu tutdu? Məsələn, biz nəyə görə Avropaya üz tutduq? Bunun üçün zərurət nə idi? Azərbaycan müstəqilliyini əldə etdikdən sonra yaranmış istər daxili siyasətdəki vəziyyət, iqtisadiyyatın durumu, hüquqi vəziyyətimiz, qonşuların ölkəmizlə bağlı təhdidləri, yəni təhlükəsizlik problemləri. Bunlar hamısı Azərbaycan dövlətin ciddi şəkildə təhdid edirdi. Bir-birinin ardınca Bakı şəhərində böyük terror, qanlı terror hadisələri törədilmişdi.
Azərbaycanda dövlət çevrilişlərinə cəhdlər olmuşdu. Və bunlarda Rusiyanın izi açıq-aydın görünürdü. Yəni, Azərbaycan faktiki olaraq qərbə inteqrasiya yolunu tutmaqla, üzünü qərbə tutmaqla, özünün iqtisadi, ticarət, özünün belə deyək də o hüquq təminatı, təhlükəsizlik təminatı üçün sanki bir məkana istiqamət götürmüşdü. Və bu baxımdan mən hesab edirəm ki, qərbdən daha çox Azərbaycan üçün lazım idi bu. Mən bəzi hallarda, görüşlərdə də bunu biz eşidirik belə suallar. Qərb bizdən nə istəyir? Azərbaycandan qərb bugün nə istəyir? İnsan və insan hüquq və azadlıqlarına təminat istəyir. Öz vətəndaşlarının rifah halının yaxşılaşdırılmasını istəyir. Bilirsiniz də, Avropa bir vahid qanunvericilik məkanıdır həm də. Yəni, siz orada gedib özünüz ayrıca bir, necə deyək, müstəsna bir qanunlarla təmsil oluna bilməzsiniz. Avropa məkanına üst tutursunuzsa, inteqrasiya edirsinizsə, orada mütləq siyasi pluralizmi siz təmin etməlisiniz. Azadlığı, bərabərliyi, həmrəyliyi, humanizmi bunları əsas götürməlisiniz. Yox, əgər götürməyəcəksinizsə, əlbəttə siz o məkana inteqrasiya etməli çətin olacaqdır. Və bugün Azərbaycan əgər Avropaya inteqrasiyadan imtina edirsə, deməli bu insan ləyaqətini qoruyan universal dəyərlərdən imtina edir. Deməli bu azadlıqdan imtina edir, bərabərlikdən imtina edir. Əlbəttə bu yol verilməzdir. Çünki Avropa coğrafiyasında yaşayan xalqlar və oradakı dövlətlər öz xalqları üçün çox böyük bir necə deyək o rifahlı bir cəmiyyət qruplar. Hər kəs istəyər ki, onlar kimi yaşasın. Hər kəs istəyər ki, ora inteqrasiya etsin. Ona görə burada səslənmiş fikirlər əlbəttə Azərbaycanın milli maraqları ilə cavab vermir. Xüsusilə də ölkənin qanunlarında, bilirsiniz ki, Azərbaycan Respublikasının Milli Təhlükəsizlik Konsepsiyasının 4-cü maddəsində Avropaya və Avroatlantik məkana inteqrasiya ilə bağlı da konkret olaraq bir maddə var. Və açıq şəkildə ifadə olunur ki, Azərbaycan öz təhlükəsizliyin, iqtisadi, ticarət maraqların və o sosial dəyərlər sistemin məhz Avropaya inteqrasiya xəttində görür və bunu etməlidir. Yeri gəlmişkən, ölkə başçısı bunu 2007-ci il may ayının 23-də imzalayıb. Yəni, öz imzası ilə təsdiq edilmiş bir qanundur bu. Milli Məclis tərəfindən qəbul edilmiş bir qanundur. Ona görə hesab edirəm ki, Beduda ölkə başçısının səsləndirdiyi fikirlər məhz özünün faktiki olaraq həyata keçirmək üçün bəyan etdiyi kursa ziddir. Ölkə qanunlarına ziddir. Ölkənin konstitusiyadan üstün qüvvəyə malik olan konvensiyalara ziddir. Nəsim bəy, onda hansı zərurətdən yaranıb bu sözlər ifadə olunur? Çünki Gerasimovla, Rusiya Silahlı Qüvvələrinin baş qərargah rəisi Gerasimovla görüşdə də belə bir fikir ifadə olundu ki, Putin dünyanın nömrə bir siyasətçisi və Rusiya dünyanın nömrə bir dövlətidir. Bu hansı zərurətdən irəli gələrək bu çıxışlar? Açığı ölkə başçısının çıxışlarında siyasi argument faktiki olaraq çox zəifdir. Yəni, burada hiss olunur ki, siyasi argumentlər baxımından əgər biz bunu dəyərləndirsək, ölkənin, dövlətin təməl diplomatik siyasətini də əgər əsas götürüb baxsaq, əlbəttə bunlar çox zəif təsir bağışlayır və əsası görünmür. Yəni, belə əsaslı bir istiqamət kimi buna baxmaq olmaz. Amma burada görünən məsələ budur ki, Azərbaycan hakimiyyətinin Rusiya ilə bağlı münasibətlərində Azərbaycan cəmiyyətinin bilmədiyi, təfərrüatlarını tam şəkildə anlamadığı müəyyən nüanslar var. Bu nüanslar da hakimiyyətlə bağlı məsələdir. Bilirsiniz ki, Rusiya Qafqaza çox ciddi siyasi təsirləri olan, eyni zamanda keçmiş Sovet Respublikalarına da iddialarını sürdürən bir dövlətdir. Ona görə bu, burada bilirsiniz, Rusiyanın çox güman ki, bölgə ilə bağlı siyasi maraqları, eyni zamanda onun iqtisadi maraqları, siyasi maraqları, bunlar ciddi şəkildə Azərbaycan hakimiyyəti tərəfindən nəzərə alınmaq məcburiyyəti qarşısındadır. Və belə bir məsələ diqqət çəkir ki, hətta burada dövlət milli maraqları üstələyir bu münasibətlər. Faktiki olaraq Rusiya, bilirsiniz ki, Dağlıq Qarabağ məsələsində
Ermənistanı açıq şəkildə müdafiə edir. Dağlıq Qarabağın bir subyekt olaraq, müstəqil bir subyekt olaraq fəaliyyətinə bu və digər şəkildə stimul yaradır öz bəyanatları ilə. Hətta Azərbaycan torpaqlarında məskunlaşmasıdır. Bizim konkret olaraq BMT ilə təsbit olunan, BMT-nin əsasnaməsində, nizamnaməsində təsbit olunan hüquqlarımızın açıq şəkildə pozulmasına belə deyək ki, rəvac verir. Və belə bir dövlətlə bu cür münasibətlər, əlbəttə, bu heç bir halda məntiqi bir izahı yoxdur. Bu baxımdan hesab edirəm ki, bu Azərbaycanın milli maraqlarına ziddiyyət təşkil edən bir yanaşmadır. Həm də bir tərəfdən Rusiyanın daim belə deyim, şəxsi çıxarlarından olaraq iddiaları olub və çoxları düşünür ki, bu yaxınlaşma, belə deyək, Rusiya meyilli siyasəti nəticəsində Rusiya öz növbəti iddialarını ortalığa qoya bilər. Məsələn, vahid valyuta, vahid gömrük sistemi və ən qorxulusu olan hərbi bazalarının yenidən Azərbaycanda yerləşdirilməsi məsələsi. Bu fikirlərə sizin münasibətiniz? Əslində, Rusiyanın keçmiş SSR ilə bağlı iddiaları açıq şəkildə özünün xarici siyasətində ifadə olunur. Onlar bir yaxın qonşu, yaxın qonşuluq siyasəti deyilən bir istiqamət götürüblər və burada faktiki olaraq ölkənin daxili işlərinə qarışacaq qədər çox ciddi nüfuz etməyə çalışırlar. Bu, əlbəttə, Gürcüstan, Ukrayna, Ermənistan, bunlar bu və digər şəkildə bu prosesdən mən indi keçmiş Pribaltika Respublikaları nəzərdə tutmam, onlar zətən çoxdan bu istiqamətdə addımlarını atıblar. Artıq onlar Avropa İttifaqı ilə münasibətlərin, NATO ilə münasibətlərin tənzimləyiblər. Amma keçmiş şərq tərəfdaşlıq ölkələri içərisində demək olar ki, Azərbaycan və Belarusiya bu istiqamətdə artıq mövqeyini müəyyənləşdirməmiş şəkildə qalır. Hətta deyərdim ki, Belarusiyada bu və digər şəkildə müəyyən addımlar atıbdır. Azərbaycan ümumiyyətlə Rusiyanın tam siyasi təsiri altında sanki özünü rahat hiss edir. O biri ölkələr bir qədər Avropa istiqamətində addımlarını intensivləşdirərək, bilirsiniz də 2014-cü ildə Gürcüstan, 2017-ci ildə Ermənistan Avropa İttifaqı ilə assosiativ saziş imzaladılar. Amma Azərbaycan isə bu təsirdən çıxmamağa sanki çalışır. Bu nə ilə bağlı ola bilər? Əlbəttə, dediyim kimi, bu onu göstərir ki, Rusiya ilə Azərbaycan arasında konkret olaraq bizim milli maraqlarımıza deyil, korporativ, xüsusilə Rusiyanın maraqlarına xidmət edən və Azərbaycan hakimiyyətinin korporativ maraqlarına xidmət edən bir razılaşma var. Əks halda Rusiya, bilirsiniz, doğrudan da Azərbaycanın cənub sərhədlərini hətta qorumaq məsələləri ilə bağlı da iddiaları olubdur. Azərbaycanda özünün hərbi birləşmələrini saxlamaq, özünün Süxmənamlı qüvvələri tamamilə doğru. Dağlıq Qarabağda həsə bu cür formada Dağlıq Qarabağda sülhməramlı qüvvələrlə təmsil olunmaq iddiasını ortaya qoyubdur. Bu baxımdan hesab edirəm ki, Azərbaycan tərəfi, Azərbaycan cəmiyyəti ən azı, hakimiyyətin bu siyasətinin hara apardığının fərqində olmalıdır. Bu ölkənin müstəqilliyinə də, onun suverenliyinə də təhdid yarada bilən bir yanaşmadır. Çünki Rusiya yaxın qonşuluqda böyük bir dövlətin və yaxud da ki, rifahlı bir demokratik bir dövlətin olmasını arzulamır. Davranışı ilə bunu hər dəfə ortaya qoyur. Azərbaycan cəmiyyətdə bunun fərqində olmalıdır əlbəttə. Sizə elə gəlmir ki, hakimiyyət, belə deyim, seçim qarşısındadır. Avropaya keçsə insanlara toplaşma azadlığı, söz azadlığı, müstəqilliyi verilmədi. Amma Rusiyada, elə Rusiyada da olduğu kimi nə media azadlığı var, nə insanların sərbəst toplaşma azadlığı var. Sizcə bu seçimdə üstünlük Rusiya tərəfdə olması hakimiyyətin maraqlarına uyğun gəlmirmi? Əlbəttə gəlir. Azərbaycan hakimiyyətinin maraqlarına uyğundur bugünkü siyasi prioritetlər. Amma Azərbaycan xalqının, Azərbaycan cəmiyyətinin maraqlarına uyğun deyil. Mən dediyim kimi, Azərbaycan əgər Rusiyanın siyasi dəyərlərinə inteqrasiya yolunu tutacaqdırsa, bu, inanın ki, keçmiş SSR-dən daha bərbat bir durum yaranacaq. Faktiki olaraq insan hüquq və azadlıqları heçə sayılan bir məkandır. Orada Azərbaycan xalqı, Azərbaycan cəmiyyəti hansı özü üçün xoşbəxt gələcək təmin edə bilər. Amma əlbəttə, qərbə inteqrasiya daha çox şəffaflığı, hesabatlılığı,
azad seçkini, sərbəst toplaşma azadlığını, vətəndaş iştirakçılığını, bunları geniş mənada yaxşı idarə etmənin özün təşviq edən bir yanaşma idi. Təəssüf ki, Azərbaycan hakimiyyəti bunu vermək istəmir. O şey ki, Azərbaycan xalqına lazımdır. O şey ki, Azərbaycanın sadə vətəndaşlarına, Azərbaycanın belə deyək də, bütövlükdə cəmiyyətinə lazımlı bir məsələdir. Bundan imtina edir. Cəmiyyət bunun fərqində olmalıdır ki, o dəyərlərin fərqini ortaya qoyanda özü üçün əlverişli olan bir məkana gedir. Ora nə qədər qaranlıq olsa belə, nə qədər orada bataqlıq olsa belə, insan hüquqları üçün çox böyük bir təhlükələr vəd etsə belə, ora doğru istiqamət götürür. Amma o şey ki, vətəndaş üçün azadlıq verir, firavanlıq verir, rifah verir, oradan imtina olunur. Və bunun fərqi bundan ibarətdir. Regiondan danışmışkən İran barədə sualım var sizə. İranda baş verən hadisələrdə kifayət qədər insanlar öldü. Azərbaycan cəmiyyətinin və ümumilikdə Azərbaycan hakimiyyətinin hadisələrə münasibəti sizi qane etdimi? Çünki nəzərə alsaq ki, İran ərazisində kifayət qədər Azərbaycanlı yaşayır və bu hadisələrdə onlar da maraqlıdır. Təəssüflər olsun ki, Azərbaycan hakimiyyəti heç bir halda ölkədən kənarda olan vətəndaşların hüquq və maraqları ilə bağlı, mənafiə ilə bağlı ciddi nəzərə çarpacaq addımlar atmır. Bu da ondan qaynaqlanır ki, heç ölkə daxilində də atmır. Yəni, indi ölkə daxilində atıb kənarda atmasaydı, bəlkə bunu haradasa izah etmək olardı. Amma bu nə ölkə daxilində bu yanaşmanı ortaya qoyur, nə də ölkədən xaricdə qoyur. Bilirsiniz, İranda baş verən məsələlər əlbəttə Azərbaycan cəmiyyətinin diqqətində olmalıdır. Çünki İran çox böyük bir dövlətdir. Orta Şərqin, mən deyərəm ki, çox qüdrətli və qədim tarixə malik olan bir dövlətidir. Eyni zamanda İran cəmiyyətinin özünün istər tarix şüuru, istər onun dini ideologiyası, istər orada mülkiyyət münasibətlərindən doğan sosial mühitin özü Orta Şərqin digər dövlətlərindən çox ciddi fərqlənir. İran cəmiyyəti, mən sizə deyim ki, hər an sürpriz yaşada bilər regionun özündə. Bu baxımdan əlbəttə biz orada da həm də soydaşlarımızın, 40 milyona yaxın soydaşlarımızın yaşamasını nəzərə alaraq İranla bağlı çox həssas davranmalıdır Azərbaycan cəmiyyəti. Biz əlbəttə İrandakı proseslərə yön verə bilmərik. Buna gücümüz çatmır, nə cəmiyyət olaraq, nə dövlət olaraq. Heç bir çox hallarda bəlkə buna ehtiyac da yoxdur. Amma faktiki olaraq orada insan hüquq və azadlıqları ilə bağlı məsələdə mütləq Azərbaycan tərəfi mövqe ifadə etməlidir. Bilirsiniz, İran da qeyri-azad ölkədir, Azərbaycan da. Bunlar hər ikisi qeyri-azad ölkədir. Amma İran ilk onluqda yer alır. Qeyri-azad ölkələrin ilk onluğunda yer alır. Hətta mən BMT hesabatlarında tanış oldum. İran dünyada edam hökmünün icrasına görə dünyada ilk yeri tutur, birinci yerdədir. Hətta məsələn Çin belə onunla müqayisə olunmur. Belə bir ölkədə əlbəttə soydaşlarımız var. Heç soydaşlarımızı bir tərəfə qoyaq, bir insanlar var orada. Bu insanların hüquqlarının pozulması ilə bağlı, belə kobud şəkildə bu edamı ilə bağlı əlbəttə Azərbaycan dövləti tərəfindən müəyyən addımlar atılmalıdır, müəyyən fikirlər səsləndirilməlidir. Heç olmasa bir mənəvi dəstək verməlidir. Amma çox təəssüflər olsun ki, dediyim kimi, bunlar yoxdur. Bu, ondan qaynaqlanır ki, elə Azərbaycan özü də qeyri-azad ölkələrin siyasındadır. Görünür bir həmrəylik var. Bu həmrəyliyə görə də hər hansısa bir formada o reaksiyalar da verilmir. Nəsim bəy, Rüfət Səfərov və Tofiq Yaqublu həbsdən azad olundu və onlar da ifadə etdi ki, onlara kifayət qədər təzyiqlər olub, hətta Tofiq Yaqubluya daha çox şiddət tətbiq olunub, istər polis idarəsində, istər həbsdə olarkən. Polisin və ümumiyyətlə bu hüquq sisteminin bu insanlara qarşı şiddətini necə qiymətləndirirsiniz? Bilirsiniz, bu orta əsrlər təfəkkürüdür. Biz müasir dövrdə siyasi rəqibləri tənqid edən insanları tutub işgəncə etmək, onlara zor tətbiq etmək, hədələmək, əlbəttə bu yol verilməzdir. Bu heç bir halda qəbul edilə bilməz. Azərbaycan hökuməti, xüsusilə bu işgəncə prosesində iştirak edən insanlar anlamalıdır ki, insan ləyaqətini alçaldan, işgəncələrlə təqib olunan hər hansı əməllər zamanla məhdudlaşmır.
bunların araşdırılması, bunların məsuliyyətə cəlb edilməsinin zamanı yoxdur. Deyək ki, 10 il keçdi, 20 il, 30 il keçdi, daha səni heç kəs mühakimə etməyəcək. Belə bir şey yoxdur. Bu, insan ləyaqətini alçaldan davranışla bağlı mütləq nə zamansa bu insanlar cəzalanacaqlar. Onların yaxın ətrafları, övladları, onların nəslinə olan insanlar cəmiyyətin üzünə baxa bilməyəcəklər. Bu, bir gerçəklikdir. Çünki bu prosesi durdurmaq mümkün deyil. Dünyada qeyri-azad ölkələrin sırası getdikcə azalır. Çox sürətlə azalır. Yəni, siz o statistikalara baxın, avtoritar rejimlər, diktatura rejimləri bir-bir sökülərək gedir. Çünki bütövlükdə xalqın iradəsinə qarşı, xalqın özünün, belə deyək də, o azadlıq istəyini məhdudlaşdırmaq heç bir rejimlərə müəssər olmayıbdır. Bəzi hallarda düzdür, ağır itkilər verir xalqlar, amma sonda yenə azad olur. Amma o işkəncələri tətbiq edənlər qalır o tarixin də, eyni zamanda ədalət mühakiməsinin də təkəri altında əzilir. Mən çox ciddi şəkildə qınayıram, həm Tofiq Yaqublu, həm Rüfət Səfərov Azərbaycan ictimai həyatında, siyasi həyatında kifayət qədər parlaq simalardır. Onların prinsipial mübarizə xətti götürdükləri də heç kəsə sir deyil. Belə insanları hər hansısa təhdidlə, hər hansısa işkəncə ilə sındırmaq əlbəttə ki, bu mümkün deyil. Burada mən deyərdim ki, bu fərdlərə qarşı deyil təkcə. Bu, eyni zamanda Azərbaycan cəmiyyətinə qarşı yönəlmiş bir yanaşmadır. Çox təəssüflər olsun ki, Azərbaycan cəmiyyətindən hələ buna qarşı ellikcə bir etirazı biz görmürük, o qınamanı görmürük. Amma güman edirəm ki, bu əlbəttə bu proses ona doğru gedir və bu istiqamətdə hər kəs, hər məsələlərin şəffaflaşması çox yaxın vaxtlarda üzə çıxacaq. Nəsim bəy, və son sualım, Yaxın Siyasi Şurası qurulda keçirdi və Milli Məclisin buraxılması qərarını aldılar və bugünlərdə Milli Məclisə təqdim olunacaq həmin qərar və Prezidentdən xahiş olunacaq ki, parlament buraxılsın. Səbəb kimi boşalan yerləri və bir ölüm faktı göstərilir. Sizcə bu bəhanədir, yoxsa zərurətdən doğan bir hadisədir? Bilirsiniz, növbədən kənar parlament seçkisinin keçirilməsi mexanizmi ölkə konstitusiyasında və seçki məcəlləsində, yəni digər qanunlarda mürəkkəb bir mexanizm kimi nəzərdə tutula bilər. Yəni, parlamentdəki deputatların bir hissəsi özü istefa verdikdə, özü deputatlıq mandatından imtina etdikdə, bu artıq faktik olaraq Milli Məclis yetərli o say itirdikdən sonra əlbəttə, yeni parlament seçkilərinin keçirilməsini prezident qərarlaşdıra bilər. Amma konstitusiyada açıq şəkildə qeyd edilib, səhv etmirəmsə 84-cü maddəsində qeyd edilibdir. Parlament hər 5 ildən bir noyabr ayının ilk bazar günü keçirilir, ilk həftəsində. Və bu, həmin o konstitusiyon ardıcıllığa, təqvimə uyğun olaraq 2020-ci ilin noyabr ayında keçirilməlidir. Amma əlbəttə, dediyim kimi, 2016-cı ilin referendumu da ölkə başçısına bu səlahiyyətləri verir. Mexanizm özü mürəkkəb mexanizmdir. Amma gətirilən arqument, hesab edirəm ki, hüquqi arqument deyil. Seçki məcəlləsinin, səhv etməmsə, 156-cı maddəsində də parlament seçkilərinin çağırılması, keçirilməsi ilə bağlı konkret maddələr öz əksini tapır. Eyni zamanda boşalmış yerlərə seçkilərin necə keçirilməsi ilə bağlı da qanunvericilikdə çox aydın normalar var. Və bilirsiniz ki, hələ parlament seçkisindən dərhal sonra o yerlər boşalmışdı, amma Azərbaycan hökuməti, Mərkəzi Seçki Komissiyası bu yerlərə seçki təyin etmədi, keçirmədi. Bunun özü əslində ciddi bir qanun pozuntusuydu. İndi sən gəlib seçkilərin keçirilməsinə qısa bir müddət qalmış, təxminən bir il vaxt qalıbdır növbəti seçkilərə. Belə bir vaxtda bunu arqument kimi gətirmək, dəqiq sayım bilmirəm, 7-8 nəfər deyəsən boş yer var. Əlbəttə, bu da heç ciddi şəkildə parlamentin fəaliyyətinə əngəl törədən bir məsələ deyil. Əlbəttə, hesab edirəm ki, bu hüquqi arqumentlər yetərli deyil. Burada siyasi arqumentlər var. Siyasi arqumentlər mənim qənaətim bundan ibarətdir ki, hakimiyyətin əl dəyişməsi ilə bağlıdır. Azərbaycanda hakimiyyətin hiss olunan budur ki, aparılan 2016-cı referendumundan sonraki proseslər
göstərir ki, ölkədə hakimiyyətin özünün daxildən, içərdən əl dəyişməsi prosesinə bir hazırlıq gedir. Əvvəl belə bir fikir var idi ki, bəlkə öncə dəyişib, sonra parlament seçkisi keçirmək. Görünür, indi ölkədəki siyasi gərginliyi, ölkədəki siyasi reallıqlar, regionda baş verən proseslər nəzərə alınaraq, parlament seçkisini önə çəkib, sonra hakimiyyətin ötürülməsi prosesinə gedilməsi bu variant da ola bilər. Dediyim kimi, amma burada Azərbaycanda çox təəssüflər olsun ki, qanunlar, hüquqi normalar deyil, daha çox hakimiyyətin əlində saxlayan, onu idarə edənlərin ovqatı ilə bağlı məsələdir. Onların əgər bugün ovqatı bunu tələb edirsə, bunu edəcəklər. Azərbaycan cəmiyyətində baxın, keçirən referendumların hansı sosial sifariş olubdur? Heç biri. Hamısında hakimiyyətin davamlılığı, hakimiyyətin ötürülməsi, hakimiyyətin möhkəmləndirilməsi qayğısından doğubdur. Azərbaycan cəmiyyətinin maraqlarından doğmayıb ki. Ona baxımdan hesab edirəm ki, bu parlament seçkisinin nə zaman keçirilməsin, heç bir Azərbaycan cəmiyyəti üçün heç bir müsbət nəticəsi ola bilməz. Təşəkkür edirəm, Rəsim Bey. Çox sağ olun. Mən də sizə təşəkkür edirəm. Sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı siyasi ekspert Nəsimi Məmmədli idi. Sağ olun, salamat qalın.